şəxsi prinsiplər əsasında dövlət idarə olunur. Cəbrayıl rayon sakini ehtiyatda olan zabit Nemət Şahverdiyev, Cəbrayıl rayonu icra başçısı Kəmal Həsənovun ona işləməyə imkan vermədiyini deyir. Belə ki, ehtiyatda olan zabitin Elmən Rüstamovu bir müddət əvvəl tənqid etməsi baş bankirin vaxtı ilə işçisi olmuş Kəmal Həsənovu bəş qəzəbləndirib. Ətraflı şikayətçinin özündən eşidək. Möhtərəm Prezident, Cənab Ali Başkomandan. Mən Cəbrayıl rayonu Böyük Mərcanlı kənd sakini Nemət Vəlioğlu Şahverdiyev. Şikayətim Cəbrayıl rayon icra başçısı Kəmal Həsənovdandır. Qeyd edim ki, Kəmal Həsənov rayonu öz prinsipləri əsasında, şəxsi baxışları əsasında idarə edir. Öncə özüm barəsində danışım. Mən ehtiyatlı olan baş leytinant Nemət Şahverdiyev, vətən müharibəsi iştirakçısı. Sizin sərəncamınız əsasında Füzulinin Qubatlının Şuşanın azad olunmasına görə və cəsur döyüşçü medallarına layiq görülmüşəm. Vətən müharibəsində öncə Füzulidə, sonra Şuşada yaralanmışam. Və qeyd edim ki, Müdafiə Nazirliyi tərəfindən şərlənərək müharibədən əvvəl tərxis edilmişdir. Səbəb, Müdafiə Nazirli erməni generallarının Şuşada rəqs eləməsinə dözməyərək Azərbaycan xalqını beynəlxalq təşkilatlardan ədalət tələb eləməyə Prezidentimizin xarici siyasətinə dəstək olmaq məqsəd ilə beynəlxalq təşkilatları Azərbaycan xalqının iradəsini göstərməyə çağırılmışdır. Ancaq Müdafiə Nazirliyi buna görə iddətlənmiş və məni 156 yerbəndirə tərs eləmişdi. Vətən müharibəsində mənə çağırmadıqları halda evdən formamı geyinmiş birbaşa cəbhəyə gedib, yaralı əsgərin silahını götürüb döyüşlərə girmiş və Füzulidə posta basqında yaralanandan sonra mən Müdafiə Nazirliyi tərəfindən döyüşçü kimi siyahıya alınmışdım. Və qeyd edim ki, Füzuli döyüşlərində yaralanmağımı hal-hazırda Müdafiə Naziri tanımır və biz çağırmamışıq getməzdim deyirlər. Sözüm onda deyil. Və bugün mən işsizəm. Dəfələrlə orduya qayıtmaq arzumu bildirsəm də Müdafiə Nazirliyi tərəfindən rədd edilmişdir. Və bugün işsizlik üzvatından işsiz qalmamaq üçün Cəbrayıl icra hakimiyyətinə də dəfələrlə müraciət etsəm də onlar da tərəfindən rədd edilmişəm. Kəmal Həsənov məni heç vaxt işlə təmin etməyəcəyini dəfələrlə söyləmişdir. Səbəb isə siz bir dəfə çıxışınızda məmurların Şuşaya axışmaq istədiyini və Milli Bankın sədri Elman Rüstəmovun Şuşada bank tikmə arzusunu hiddətlə qarşılamışdınız və qəzəblənmişdiniz. Mən də qonaq olduğum televiziyaların birində Elman Rüstəmova irad bildirmişdim ki, ölkə başçısını niyə əsəbləşdirirsən? Şuşada bank tikməyə nə ehtiyac var? Artıq pulun var, apar. Bugün müalicəsini davam etdirmək iqtidarında olmayan qazilərimiz var. Onlara kömək elə. Artıq pulun var, apar. Bugün sosial durumu yaxşı olmayan şəhid ailələrinə kömək elə. Və bu çıxışımı Cəbrayıl rayon icra başçısı hiddətlə qarşılamışdır. Qeyd edim ki, Cəbrayıl rayon icra başçısı Kəmal Həsənov əvvəllər Elman Rüstəmovun bankında fəaliyyət göstərmişdir. Elə hesab edirəm onu, o icra başçısı gəlməsinə də Elman Rüstəmov kömək etmişdir. Buna görə də özünün axsaqqalı saydığı üçün Elman Rüstəmova irad bildirməyəm Kəmal Həsənovu hiddətləndirmişdir. Və o dəfələrlə demişdir ki, Nemətə mən heç vaxtı iş verməyəcəm. Cənab Prezident, hal-hazırda mən işsizəm, heç bir yerdən gəlirim yoxdur. Cəbrayıl rayon təhsil şöbəsi dəfələrlə mənə hərbi hazırlıq müəllimi kimi iş verməyə çalışsa da icra başçısı veto hüququndan istifadə edərək buna mane olubdur. Möhtərəm Prezident Cənab Ali Başkomandan, bugün Azərbaycanda vətənpərvər nəslin yetişdirilməsi üçün onlara peşəkarlıqla hərbi hazırlıq dəstələri keçirilməlidir. Ehtiyatlı olan bir başlı leytinant
hərbi hazırlıq müəllimi üçün ən sərfəli şəxsdir və mənim hərbidə qazandığım biliklər döyüşdə qazandığım praktikalar gələcəyin döyüşçülərin hazırlanması üçün ən vacib, ən məhsuldar bir iş olar. Ancaq təəssüf ki, icra başçısı Kamal Həsənov mənim bu işlə təmin olunmağıma mani olur. Möhtərəm Prezident Cənab Ali Başkomandan, siz dəfələrlə çıxışlarınızda qeyd eləmişsiniz ki, şəhid ailələrinə və vətən müharibəsi iştirakçılarına qayğı dövlət tərəfindən icra olunmalıdır və onlar işlə təmin olunmalıdır. Ancaq Kamal Həsənov sizin bu tələbinizi kobudcasına pozur və rədd edir. Dəfələrlə Kamal Həsənov haqqında Prezident aparatına yazdığım şikayət məktublarım Kamal Həsənovun üzərinə qayıdır. Və Kamal Həsənovun da müavini Tapdıq Nəsirovun imzası ilə mənə bir məktub gəlir ki, sizin cənab prezidentə yazdığınız məktub bizə göndərilmişdir. Başqa heç nə. Cənab prezident, mən məktubumun sizə çatdırılması üçün, sizə məruz olunması üçün yazıram. Amma təəssüf ki, onu oxuyan Cəbrayıl rayon icra başçısıdır. Və sizə yazdığımı görə-görə də, sizə şikayət etdiyimi görə-görə də heç bir tədbir görmür, məni işlə təmin etmir. Möhtərəm Prezident Cənab Ali Başkomandan, mən valideynlərimin pensiyasına göz dikəcək qədər aşağılanmağa mı layiqəm? Vətən müharibəsində sizin əmrinizi canla başla icra eləyən, bəli mənim şərəf borcum idi. Bunun üçün əmr lazım deyildi, mənim şərəf borcum idi. Amma sizin o dəmir yumruğunuzun komponentləri təşkil edənlərdən biri də mən olmuşam. Və təəssüf ki, bugün mənə qarşı icra başçısının bu hərəkəti arzu olunmaz haldır. Cənab Prezident, belə mi olur vətən müharibəsi iştirakçısına qayğı? Sabah mən durum intihar edeyim, mətbuat da yazsın ki, bir qazi daha intihar elədi. Bu dövlətimizə müsbət gətirməz axı. Nədir icra başçısının dərdi? İcra başçısına nə təsir edib axı? Elman Rüstəmova demişəm ki, ölkə başçısını niyə əsəbləşdirirsən? Niyə dövlətimin pulunu talayırsan, bank tikmək istəyirsən? Ged o pulu qazilərə ver, şəhid ailələrinə ver demişəm. Nə deməliydim ki, icra başçısı Kamal Həsənovun xoşuna gəlsin? Çox təəssüf ki, icra başçısı Kamal Həsənov bu hərəkətinə bəlkə də onun düşüncəsi imkan vermir bu hərəkətin nə qədər kobud bir hərəkət olduğunu dərk eləsin. Nə deyim, kimə deyəsən dərdini? Harada gedirəm işlə təmin olunmağa, heç kim işə qəbul eləmir, heç kim iş vermək istəmir. Nədir bu vəziyyət? Cənab prezident, belə məmurların üzbatından bugün sizin hakimiyyətiniz barəsində mənfi rəylər formalaşdırılmaqdadır. Şəxsi prinsiplər əsasında dövlət idarə olunur. Heç nə? Onda belə çıxır ki, biz sadəcə Allahdan ölümümüzü gözləməliyik. Allah gəlsin, canımızı alsın, canımız qutarsın. Vətən üçün iki dəfə yaralanan, sizin sərəncamınızla 4 medalla təltif olunan bir vətən müharibəsi iştirakçısı bu vəziyyətə düşməlidirmi? Mən valideynimin pensiyasına göz dikəcək qədər aşağılanmalıydımmı? Çox təəssüf edirəm ki, bu acınacaqlı hal Azərbaycanda yaşanır və mənim kimiləri minlərlədir. Belə icra başçılarının, belə məmurların, belə nazirlərin ucbatından.